Namaz kılıb qurtardıqdan sonra baltada nəcis gördükdə təzədən namaz qılınmalıdır mı? Yəni bir insan namaz qılıb qurtarandan sonra baltasında nəcis görərsə, nəcis görərsə sonradan namaz qaytarılmır, xeyr. Çünki bu unutqanlıqla olub, yəni namaza girəndə bilməyib ki, paltarında nəcis var və o paltar, sən demə paltarı nəcisli paltarda qılıbmış namazı və namazdan sonra aşkar olubsa, izhar olubsa ki, namazda paltarında nəcis var idi, səhih budur ki, namaz qaytarılmır. Bəli.